Xanlar Vəliyev qayıdıb deyir ki, nə ayıraq, biz günahkarlarla günahsızları seçə bilməmişik. Tərtər hadisələr zamanı vətənə xəyanət və digər maddələrlə ittiham olunaraq həbs edilmiş Rzayev Nicat Qabiloğlunun anası Təranə Rzayeva iddia edir ki, oğlu dəfələrlə işgəncələrə məruz qalıb. O bildirir ki, övladının azadlığa buraxılması üçün adiyyat orqanlara, eləcə də 1-ci vitse-prezident Mehriban Əliyeva məktub yazsa da övladı hələ də həbsdədir. Qeyd edək ki, Gizir Rzayev Nicat Qabiloğlu 15 il müddətinə azadlıqdan məhrum edilib. Oğlumu heç nə günahlandırıblar. Heç nəyin üstündə, heç nə. Bir dənə sübutu yoxdur ki, deyəsən ki, bu sübut əsasında bu İş əsasında mənim oğlumu tutublar. Heç nə ortaya qoymurlar. Mənim oğlum bax bu işgəncələri veriblər, toka veriblər, suya salıblar, dişlərini qırıblar. Da o nələr eləməyiblər. Oturacağından toka veriblər, dırnaqlarını çıxardıblar, şlanqla döyüblər. Olmazın işgəncələrini veriblər, olmazın işgəncələrini. Oğlum elə gündə idi ki, inan heç gördümsə də mən oğlumu tanıya bilmədim. Oğlum o sıfatdaydı. Mən heç oğlumun elə mən hərbiyə elə verməmişdim oğlumu. Mən onu görəndə dəhşətə gəldim. Yəni Tərtər hadisəsi üzrə itham elədilər. May ayının 3-dən 1-dən başlandı bu iş, düz may ayının 17-sinə tən getdi. May ayı axırıncı mənim oğlumu aparıblar, ən axırıncı. Mehriban xanıma da yazdıq ərzə, Zakir Qaralova da yazdım, göndərdim, Xanlar Vəliyevə də yazdım, göndərdim, Mədət Quliyevə də yazdım, göndərdim. Hər yerdən cavab məktubu gəldi ki, araşdırılır. Bu 2 il, 6 ayda araşdırılıb qurtarmadı. Bir dənə sübut hərbi prokurorluq qabağıma Xanlar Vəliyev qayıdıb deyir ki, nə ayıraq, biz günahkarlarla günahsızları seçə bilməmişik. Nəyə görə? Günahkarlarla günahsızları seçə bilməyibdir. Şəfayət İmranov, Teymur Məmmədov, hamısı Emin Vəliyev, Ülvi Əhmədov olmazın işgəncələrini veriblər də bizim bu uşaqlara. Olmazın işgəncələrini. Mən tələb edirəm ki, mənim oğlumun günahı yoxdur. Mən onun azadlığını istəyirəm. Hara lazımdır, bütün Avropa şurasınətən, Avropa məhkəməsinətən, hər yerətən gedəcəm. Gedəcəm, mən balalarımızın günahsızlığını sübut edəcəyik. Sübutunu istəyirik, günahsızlığını sübut eləsinlər ki, desinlər ki, əgər günahı varmı, bu sübut əsasında sizin balalarınızı cəzalandırmışıq. Yoxdur sübut. Bunun nə qədər peykləri var idi, şahin gözləri var idi. Nə tər olur ki, oradan quş da uçsa, onu görə bilərdilər. Deyərdilər ki, da bu filan yerdən adam keçdi. Bunu görməyəndən sonra nə tər deyirlər ki, sizin balalarınız günahkardır. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.